بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. أما بعد، değerli kıymetli kardeşler, alemlerin Rabbi olan Allah'a sonsuz hamd senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine ve kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, hayır duası, bereketi olsun. Aziz kardeşler, Allah-u Teala'nın müvaffakiyeti, onun yardımı ve kömeklici ile Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemin Abdullah İbni Ömer'den, Allah ondan vahtasından razı olsun, rivayet olunan hadisini okumaya devam edirik. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Umirtu en uqatilen nase hatta yeşhedu en la ilahe illallah ve enne Muhammeden Resulullah ve yuqimus salate ve yu'tuz zekate." Men insanlar ile onlar la ilahe illallah Muhammedun Resulullah deyip namaz kılıp zekat verene kadar vuruşmak ile emrolundum. فَإِذَا فَعَلُوا ذَٰلِكَ عَصَمُوا مِنِّي دِمَاءَهُمْ وَأَمْوَالَهُمْ اِلَّا بِحَقِّ الْإِسْلَامِ. Eğer onlar bunları yerine getirirlerse artık malların, kanların, canların menden korumuş olarlar. Yalnız İslam'ın hakkı hariz. وَحِسَابُهُمْ عَلَى اللّٰهِ تَعَالَى. Onların hak hesabı Allah'ın üzerinedir. Bu hadisi İmam Bukhari ve İmam Müslim, Allah onlara rahmet etsin, rivayet etmiştir. Geçen derslerimizde biz bu hadisin şerhine başladık. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemin men insanlar ile vuruşmakla emir olundum. Yani onları tebliğ etmekle, onları Allah'ın dinine çağırmakla, onlara Allah'ın en vacib haklarını tebliğ etmekle. Hansılardır en vacib, dinimizde en esas olan emirler? Şahitlik etmek ki Allah'tan başka ibadete hakkı satan mebud yoktur. Muhammed sallallahu aleyhi ve sellem Allah'ın kulu ve Resuludur. İslam'ın en birinci esası. Eşhedü en la ilahe illallah ve eşhedü enne Muhammeden abduhu ve Resulü. Sonra ise namaz kılmak, günde 5 defa namaz kılmak ve sonra ise malın zekatını vermek ki bunların biz izah ve şerhini geçen dersimizde etraflı öğrendik. Bu dersimizde ise hemen bu hissenin şerhine devam ederek Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki insanlar Allah'tan başka ibadete hakkı zaten mebudun olmadığına ve Muhammed sallallahu aleyhi ve sellemin Allah'ın elçisi olduğuna şahitlik edene kadar namaz kılıp zekat verene kadar. Değerli zahmet, bütün bu emeller İslam'ın en vacib, en esas emelleri sayılır. La ilahe illallah Muhammedun Resulullah şehadeti, namaz kılma, zekat vermek. Diğer bütün rükunlar ve vacibler hamısı bu üç esası bütünleştirmek, kamilleştirmek için gelmiştir. Lakin bu üçü olduqca esastır. Ona göre ki, La ilahe illallah, Muhammedun Resulullah şehadet kelimesi tövhidin esasıdır. Tövhidin esasıdır. Günde 5 vaxt namaz kılmak ise beden ibadetlerinin en faziletlisi, en esasıdır. Malın zekatını vermek ise malla olan ibadetlerin en esası, en vacibidir. Bilirsiniz, tövhidsiz din yoktur. Allah subhanehu ve teala kim hansı emelle gelirse gelsin, ama tövhid olmadan gelirse, tövhidin eksi şirkle gelirse ondan hiç ne kabul etmir. Onun emeli batıl olur. O adam ebedi cehennem odunda kalır. Ama insan eğer tövhidle Allah subhanehu ve teala'nın huzuruna gelirse, La ilahe illallah Muhammedun Resulullah şehadet kelimesiyle gelirse, hemen bu tövhid, bu şehadet kelimeleri onun hilas olmağına sebep olur. Ona göre ki La ilahe illallah Muhammedun Resulullah kelimesi insanın en birinci
yaradılış səbəbidir. Allah Teala bütün insanları Allaha ibadət etmək üçün yaradıb. Lə iləhə illallah Muhammedun Resulullah kəlməsi İslamın ən birinci əsasıdır. Bu kəlməni söyləməklə insan İslam'a daxil olmuş olur. Lə iləhə illallah Muhammedun Resulullah kəlməsi Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, o şəxs cənnətin hansı qapısından daxil olmaq istəsə o qapıdan daxil ola bilər. Lə iləhə illallah Muhammedun Resulullah kəlməsi 7 qat səma və 7 qat yerdən ağır gəlir. Lə iləhə illallah Muhammedun Resulullah kəlməsi Allah Teala bu kəlmələri söyləyən şəxsin dünyada da və axirətdə də ayaqlarını sabit edir. Yuthabbitullahu allazina amanu bil qawli thabiti fil hayati dunya və fil axira. Allah Teala iman gətirmiş şəxsləri sabit möhkəm kəlmə Lə iləhə illallah Muhammedun Resulullah kəlməsi ilə dünyada da və axirətdə də möhkəm edir. Bu kəlmə imanın ən uca şöbəsidir. Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, imanın 70 və bəzi şöbələri var. Ən uca şöbəsi Lə iləhə illallahdır. Ən aşağı şöbəsi isə insanlara əziyyət verən bir şeyi onlardan uzaqlaşdırmaq. Həya da imandan bir şöbədir. Sual ola bilər ki, Bu hədislərin bəzilərində yalnız Lə iləhə illallah gəlir. Amma Muhammedun Resulullah gəlmir. Bəzilərində isə həm Lə iləhə illallah, həm də Muhammedun Resulullah gəlir. Dəyərli cəhamat, Lə iləhə illallah Muhammedun Resulullahla birlikdə deyən zaman insana fayda verir. Lə iləhə illallah Muhammedun Resulullahla birlikdə deyilən zaman insanlara fayda verir. Əgər insan Lə iləhə illallah deyirsə, Amma Muhammed s.ə.v-in elçiliyi risalətini qəbul etmirsə, o lə iləhə illallah nə qədər deyirsə desə ona fayda yoxdur. Əgər bir insan Muhammed s.ə.v-in elçiliyini qəbul edir, amma lə iləhə illallah demirsə, o insana heç bir faydası yoxdur. Gərək bu iki kəlmə bərabər olsun. Ona görə də tövhid dinimizin əsasıdır. Peyğəmbər s.ə.v bir insanın malı, canı, qanı haramdır, Əgər lə iləhə illallah Muhammedun Resulullah desə. Sonra gəlir, bədənlə edilən ibadətlərin ən üstünü, ən fəzilətlisi. O da gündə 5 dəfə namaz qılmaq. Bədənlə olan ibadətlər var. Hac, ümrə, Allah yolunda döyüşmək, oruç tutmaq, hamısı bədənlə olan ibadətlərdir. Amma bədənlə olan ibadətlərin ən üstünü gündə 5 dəfə namaz qılmaqdır. Malla olan ibadətlər, sədəqə vermək, Kəsiblara köməklik etmək, iftar süfrələri, qurban kəsmək, həc ibadəti də mal tələb edir ümrə. Amma malla olan ibadətlərin ən üstünü, ən fəzilətlisi malın zəkatını verməkdir. Malın zəkatını verməkdir. Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, əgər insanlar bu üç əməli yerinə yetirsə, onların qanı da, canı da, malı da artıq digər müsəlmanlara haramdır. Bu hədis onu göstərir ki, İslam məhz, cihad məhz, İslam dini dəvət olunsun deyə buyurulub. Cihad Allah yolunda döyüşmək ona görə gəlib ki, ən birinci din bütövlükdə Allaha həsr olunsun, tövhid əməl olunsun, iki namaz qılınsın, üç zəkat verilsin. Yəni, cihad Allah yolunda döyüşmək bununsun. Tövhid, insanlar tövhidlə Allaha əməl etsinlər. Şişdən çəkinsinlər deyə döyüşmə gəlib. İnsanlar namaz qılsınlar, insanlar malların zəkatını versinlər. Bunun üçün, dəyərli cəhamat, Allah Teala onun yolunda döyüşməyi fərzə vacib edib. Allah Teala buyurur ki, فَاِنْ تَابُوا وَاَقَامُوا الصَّلَاةَ وَاَتَوُوا الزَّكَاةَ فَخَلُّوا سَبِيلًا Əgər onlar tövbə edib, 5 vaxt namaz qılıb, mallarının zəkatlarını versələr, onları buraxın, öz həyatlarını yaşasınlar. Onlarla işiniz yoxdur. Başqa bir ayda Allah Subhanahu taala buyurur ki: "Fe in tabu ve aqamu ssalata ve atu zekata fe ikhwanukum fi'd-din." Əgər onlar tövbə edib. Bu tövhiddir. 5 vaxt namazlarını qılıb. Bu namazdır. Mallarının zəkatını versələr, bu da zəkatdır. Onlar artıq dində sizin qardaşlarınızdır. Onlar artıq sizin dində qardaşlarınızdır. Allah Teala bizə Ət-Tövbə surəsi 11-ci ayədə göstərir ki, əsl qardaşlıq Həqiqətən də insana dünyada və ahirətdə fayda verəcək qardaşlıq, o insanı ki, cəhənnəm odundan xilas edib, cənnətə salacaq qardaşlıq, insanın imanını kamil edib, mükəmməl edən qardaşlıq, tövhid üzərə olan qardaşlıq.
La ilahe illallah Muhammedun Resulullah üzere olan qardaşlıqdır. Gündə 5 vaxt namaz qılmaqla olan qardaşlıqdır. Malın zəkatın verməklə olan qardaşlıqdır. Kim bu əməlləri yerinə yetirərsə artıq o insanın qanın axıdmaq haramdır. Yəni o insanı öldürmək olmaz, icazəli deyildir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, artıq o şəxs qanın məndən qorumuş olar. Yəni o müsəlmanları öldürmək haramdır olmaz. La ilahe illallah Muhammedun Resulullah əməlləyir, gündə 5 vaxt namaz qılır, malın zəkatını verir. Çünki dəyərli cəhamat, müsəlmanların qanı qorunur. Həm Allah subhanahu və teala o qanı qoruyub axıtmamağı əmr edir, həm də Peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləmi tövsiyə edib ki, onların qanları, canları haramdır. Əgər la ilahe illallah Muhammedun Resulullahı söyləyib etiqad edib, namaz qılıb zəkat verirlərsə və onların qanını axıtmaq haramdır olmaz. Həmçinin malların da götürmək haramdır. Qan, can haram olduğu kimi qəsbə yetirmək olmaz, öldürmək olmaz, malların da onların icazəsi olmadan götürmək olmaz. Heç bir müsəlmanın, hətta zarafatla belə olmuş olsa, ondan gizli malın götürmək olmaz. Peyğəmbər sallallahu aleyhi və səlləm elə zirvə olan bir məsələ çəkir ki, artıq bundan sonra hamıya aydındır. Zarafatla belə olmuş olsa, bir müsəlmanın malın ondan xəbərsiz götürmək olmaz. Burada mal kiçik, böyük fərqi yoxdur. Bir müsəlmanın malın zarafatla belə onu götürmüşsənsə bu haramdır olmaz. Bir də təsəvvür edin, böyük mallar zarafat qalsın qırağa, ciddi-ciddi götürmək necə? Bu daha şiddətli deyir. Peyğəmbər s.ə.v. buyurur ki, La yəxillu məlum ri'in illə batibin min nəfsihi. Bir müsəlmanın malın götürmək haramdır. Yalnız özü öz xoşu ilə verərsə. Özü öz xoşu ilə verərsə götürə bilərsən. Müsəlmanın qanı haramdır, axıdmaq olmaz. Malı haramdır, icazəsiz götürmək olmaz. Eləcə də onun adı, sanı haramdır. Bir müsəlmanın adın sanın aşağılamaq olmaz. Bir müsəlmanı gözdən salmaq olmaz. Bir müsəlmanı küçümsəmək, alçaltmaq olmaz. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əl-Müslimu əxul-Müslim. Müsəlman, müsəlmanın qardaşıdır. Ona xəyanət etməz, onu yarı yolda qoymaz, onu köməksiz buraxmaz. Hər bir müsəlmanın digər müsəlman üzərində qanı, malı, adı sanı haramdır. Bunlara təcavüz eləmək olmaz. Qanın axıtmaq olmaz, öldürmək haramdır. Malın götürmək olmaz, çünki malı haramdır. Adın, sanın, irzin, namusu haramdır. Yəni, bir müsəlman qardaşını malın öz malı qoruduğun kimi qorumalısan. Bir müsəlman qardaşının adın, sanın, namusun, şərəf və ləyaqətin öz adını qoruduğun kimi qoruyub saxlamalısan. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, günah olaraq bir insana kifayətdir. Əgər müsəlman qardaşını təhqir edib gözdən salırsa, kifayətdir günah olaraq. O şəxs artıq günah qazanmış sayılır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "İnne dimā'akum və əmwālakum və ə'rādukum haramun əleykum." Həqiqətən də sizin qanlarınız bir-birinizə, mallarınız bir-birinizə, ad sanınız bir-birinizə haramdır. Və heç bir müsəlmanın malı qəsb olunmaz. Haqsız yerə götürülməz, yalnız özü verərsən. Hətta baxın, mehir ayəsində. Bilirsiniz, evlənən zaman qadına haqqı olaraq mehir verilir. O qadının haqqıdır, onda qalır. Qadın o mehri istədiyi kimi istifadə edib xərcləyə bilər. Kişiyə icazəli deyil ki, qadına vermiş olduğu mehri evlənəndən sonra alsın. Necə bizdə bir məsəl var. Əşi al indidən qızılı, evlənəndən sonra tutub alarsan əlindən. Var elə deyirmi, belə şey işilmiş, icazəli deyil bu. Hə, özü gətirib versə, Allah Taala bu cür həniyən məriyə, nuşizanlıqla yiyə bilərsiniz. Özü gətirib verir, məsələn, al bu qızılımı xərclə ailəmiz üçün, övladlarımızın təhsili üçün, sənin işin, al bu gümüşümü, al bu qolbağımı, sepimi, yaxud da mənə verdiyin 10 min mehri xərclə. Özümüz üçün ev tikək, aydındır, maşın alaq və s. Allah təala fəquluhu həniyən məriyə. Nuşu canlıqla onda yiyin. Amma burdan alınan 5 min manatlıq qızıl əşyalar, onunsa toydan sonra tutub alacaq əlindən, bu icazəli deyil, dəyərli möhtərəm
Qardaşlarım, dəyərli cəmaat, həmçinin demək zəkat. Kimsə borcun əvəzində, yəni borcun əvəzində kiməsə zəkat verməməlidir. Məsələn, mənim Məmmədə borcum var. Zəkat çıxardıram. Məmməd, gələ verirəm sənə bu zəkatı, borcumu da çıx. Doğru deyil belə. Aydınlı dəyərli qardaşlarım, məsələn, Məmməd zəkat çıxardır. 10 min zəkat çıxardır, görmür. Bunu kasıbların, fağır fuqaranın, yetimlərin, borclu olan adamların, Allah yolunda olanların bölməlidir, görmür. Bu Məmməd fikirləşir ki, mənim qəfərə 5 min manat borcum var. Gəlir, deyir ki, ey qəfər, gələ bu 5 minimi səhv olan öz zəkatinə öz borcunu. Doğru deyil. Aydınlə dəyərli zəhmət. Yəni, bunları bilməyimizdə fayda vardır. Çünki zəkat haqdır, kasıbın haqqıdır. Necə ki, keçən ayədə, keçən dərsimizdə oxudu. وَفِي أَمْغَالِهِمْ حَقُّ النِّسَائِلُ وَالْمَحْرُمُ Onların mallarında kasıb, yetim, fuqaranın haqqı var. Aydındır. Yəni, mən imkanlıyamsa, mənim malımda kasıb qardaşlarımın, fağır fuqaranın, yoxsulun haqqı var. O malımın artıq nisab miqdarı keçəni mənim deyir, o kasıb fağır fuqaranın. Ona görə Əbu Bakr radiyallahu anhu zəkat verməyənlərlə döyüşdü ki, dedi, zəkat kasıbın fağır fuqaranın haqqıdır. Vallahi kim ağlı başında olan bir adam mənimlə zəkat verməyənlərlə nə üçün döyüşürsən desə, onunla da döyüşərəm. Ona görə zəkat fağır fuqaranın haqqıdır və görə ona verilsin. Peyğəmbər s.ə.v. buyurur ki, o şəxs artıq qanın, canın və malın məndən qorumuş olar. Bu hədis dəlalət edir müsəlmanın canının, malının nə qədər hörmətli olmağına. Müsəlman hörmətlidir, dəyərli qardaşlar. Allah subhanahu və teala buyurur ki, وَلَقَدْ كَرَّمْنَا بَنِي آدَمْ Biz insanı hörmətli yaratdıq. لَقَدْ خَلَقْنَا الْاِنْسَانَ فِي اَحْسَنِ تَقْوِيمِ Biz insanı ən gözəl biçimdə yaratdıq. Həqiqətən də insanın yaradılışı, hörmət, gözəl yaradılış üzərə qurulub. Bu insan müsəlman olsa, daha Allah yanında hörmətli olar, daha üstün, daha sevilən, seçilən olmuş olar. Sizə bir hədis danışım. Peyğəmbər s.ə.v. bir gün yolundan gedəndə Abu Hurayra istəyir ki, gedib onunla görüşsün. Lakin cünublu olduğu üçün Peyğəmbər s.ə.v.in qabağına çıxmır. Yəni, onunla salamlaşmaq istəyir, amma cünublu olduğu üçün çıxmır. Və sonra Peyğəmbər s.ə.v. xəbər tutana deyir, ey Abu Hurayra, niyə belədin, deyir, ya Rasulullah, bəs mən təmiz deyil idim, ona görə çıxmadım. Allah Rasulü s.ə.v. deyir ki, müsəlman təmizdir. Müsəlman təmizdir. Yəni, müsəlmanın hətta səhabələr rəvayət olunur ki, bir-birlərinin, yəni loxmaları, bir-birlərinin misvaqlarından istifadə edərdilər. Müsəlman, o biri müsəlmana təmizdir, başdır. Kimlərdir nəcis? Müşriklər. İnnəməl müşrikunə nəcəsün. Müşriklər nəcisdir. Əbədə burada mənəvi əqidələrinin nəcis olmağından söhbət gedir. Yəni, əqidələri pozğundur, zəlalət yoldadırlar, aydındır. Onların dinləri nəcisdir, amma özləri insan kimi təmizdir. Məsələn, sənə bir şiş qoşan, bir yahudi, bir xristiyan, məsələn, əlində nəsə versə, icazəli şey yiyə bilərsən. Aydındır, yəni o nəcis və yaxud da murdar deyil. Bunu da bilməyimizdə fayda vardır. Həmçinin bu hədis onu göstərir ki, İslam dinində döyüşmək, cihad ona görə gəlib ki, ən birinci Allahın adı uca tutulsun. Lə iləhə illallah, Muhammedun Rasulullah uca tutulsun. Allahın adı, dəyərli qardaşlarım. Yəni, mənim adım yox, mənim sanım yox, mənim ailəm, mənim qəbiləm uca olsun deyə yox. Allah adı uca olsun deyə. Sonra İslam dini yayılsın deyə gəlir. Allah yolunda cihadın da məqsədi budur. Yoxsa bəzilərinin kimi ölkələri yağmalamaq, orada olan malı, mülkü, petrolu ələ keçirmək, yaxud da insanların başına musallat olub, onlara necə deyərlər, bədbəxt edib, onlara gün-güzaran göstərir. Bəzi o dırnaq arası firqələrin elədiyi kimi. O zaman cihad olmadığı elə əməllərindən, qəstlərindən bəlli idi. Alimlər elə şəxslər barəsində qabaqcadan danışıb məlumatlandırırlar. Fitnə gəlməmişdən qabaq, ona görə ki, alimlər bilirlər axı onu. Yəni, bir insan bir şəhəri petrolu üçün, qazı üçün
gedib yağmalayırsa, bu cihad ola bilər? İnsanların başına musallat olmaq, oradakı qızları, qadınları qənimət kimi ələ götürək, istədiyimiz kimi istifadə eləyək, bu Allah yoluna cihad ola bilər? Oraları dağıtmaq, yağmalamaq, daşı daşı üstə qoymamaq, bu Allah yoluna cihad ola bilər? Peyğəmbər s.ə.v Allah yoluna cihad edənə deyirdi ki, sizə daş atmayana, qılınc çəkməni sizə daş atmayın, qılınc çəkməyin. Kim ki sizlə əlinə qılınc götürüb döyüşür, onunla döyüşür. Qocaları öldürmüyün, ağacları qırmıyın, heyvanları qətlə yetirmüyün, məhv eləmüyün. Hətta onların ibadət xanalarına dəymir. O şəhər fəth olandan sonra, o ərazi müsəlmanlara kesəndən sonra Peyğəmbər s.ə.v o kilisəni çevirirdi məscidə, gedib orada ibadət edir. Və ya Raşidi xəlifələr. O kilisəni çəkirdilər, məscidə orada ibadət edirlər. Cihad bunun üçün gəlir. İslam dinə döyüşmək bunun üçün var. Allah adı uca olsun deyə. Baxın, هذا لصالح البشرية ورحمة بهم. Cihad bəşəriyyətin xeyir tapmaları üçün və Allahın rəhmətinin nə qədər böyük olduğunu görmək üçün. Yəni, böyük İslam hökmdarları olub, böyük İslam sultanları olub. Buyurur ki, tarixçilər, Sultan Süleyman Qanuni Avropada qərbdə 360-dan çox qala fəth edib. 360-dan çox qala fəth edib və orada onlarla, yüzlərlə məscid tikdirib. İnsanlara ibadət xanalar açıb. Onların da ibadət xanalarına dəymir, toxunmuyor. Bu onu göstərir, bunlar hamısı Allah yolunda döyüşmək idi. Heç də nəfs üçün, qızıl üçün, çünki ehtiyac yox idi o vaxt, Osmanlının xəzinəsi ağza qədər dolu idi. Kəsib adam yox idi. O boyda imperiya dolanırdı, vergilər vaxtı-vaxtında verilirdi, maaşlar və xəzinə ağza qədər doluydu. Amma onlar yenə nə üçün döyüşdülər, meylədilər qərbə tərəf, Allahın adı uca olsun deyə. İslam daha da çox yayılsın deyə. Hələ də bugün o haqlı mübarizənin əsərləri, əlamətləri qalır. Bugün Avropaya gedən insanlar məscidlərlə qarşılaşır, edirmi? Çoxsu o dövrə tikilən məsciddən. Neçə-neçə kilisələrdən azan səsləri ucalmağa başlayır. O kilisələri çevirirlər məscidlərə və orada gündə 5 vaxt azan, təkbir gətirib Allahu Əkbər deyib namazlar qılınır. Dəyərli cəhamat, mövzumuzun bu yeri olduqca maraqlıdır və geniş və təfsilata ehtiyac olduğu üçün saxlayıram gələn dərsə. Gələn dərsimiz mövzusu cihad. Nə deməkdir cihadın şərtləri və Allah Taala nə üçün onun yolunda cihad eləməyi, döyüşməyi buyurur? Hansı şərtlər, hansı qaydalar? İnşallah bunu gələn dərsimizdə geniş ətraflı öyrənəcəyik, dəyərli möhtərəm cəmaat. Allah Subhanahu ve Taala bizləri eşidib faydalanan qullarından etsin. Allah Subhanahu ve Taala hər birimizə La ilahe illallah, Muhammedun Resulullah kəlməsini həyatımıza yaşayıb, onu gündəlik söyləyib, qəlbimizlə İnanıb etiqad edir, əməllərimizə göstərən bəndələrindən etsin. Bizləri gündə 5 vaxt namaz qılıb, malın zəkatını verən qullarından etsin. Eləcə də bizi bu La ilahə illallah Muhammedun Rasullahı, bu namazı, bu zəkatı başqalarına öyrədən qullarından etsin. Baxın, Peyğəmbər s.ə.v Xeybər qalasının fəthi günü Həzrəti Əlini hazırlayır qabaq-qabaq döyüşə. Ərəblərdə o adət idi. Yəni, böyük döyüş başlamışdan qabaq, hər tərəfdən bir ya iki güclü şəxs sərkərdə çıxırdı, döyüş qabağı bunların ikisi bir-birinə döyüşürdü. Və onların da güclü sərkərdəsinin qabağına Peyğəmbər s.ə.v Həzrət Əlini hazırlayanda deyir ki, ey Əli, birinci çıx meydana, hər şeydən qabaq onları İslama dəvət elə. İslama çağır. Allahın haqların denən, Allahın haqların denən, Allahın haqlarını dinə. İslama dəvət elə, La ilahə illallah, Muhammedun Rasulullah, Allahın onların üzərində haqlarını dinə. Bil ki, ey Əli, sənin əlinlə bir nəfərin hidayət olması sənin üçün qırmızı dəvələrə sahib olmağından daha xeyirdir. Dəyərli cəhamat, bu hədisi oxuyan adam necə başa düşə bilər ki, orada Əli gedmişdi düşməni öldürməyə?
Adətən düşməni öldürməyə adamı necə hazırlayırlar? Sən sağ cinahdan fikir ver, filan taktika işlət, aydındır, qılıncı yaxşı itiləm. Yəni, döyüş taktikaları, anda Peyğəmbər səhəm nə deyir? Deyir ki, o İslam'a çağır. Lə ilə ilə Muhammed Rasulullah'a deyir. Sonra Allah'ın haqları, namaz, oruc və s. Qəbulləsələr bil ki, sənin üçün bu, qırmızı dəvələrə sahib olmağından daha xeyir. Peyğəmbər səhəm səhabələri hazırlayanda onları düşmənə qarşı qəlbərində kin, nifrət öldürmək yox, onları dəvət edir. Allahın onlara rəhmətin göstərmək. Onlar nə üçün yaranıb? Onlara göstərmək üçün hazırlayıb. Bunları inşallah daha ətraf gələn dərsimizdə öyrənəcəyik. Dəyərli, qiymətli qardaşlar. Subhanək Allahümme bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və ətubu iləyik.